Üzünü sil və cavanlaş. Bu sadə yöntəmlə ən az 10 yaş cavan görsənə bilərsiniz və bunu heç bir kosmetoloq sənə deməyəcək. Əgər üzünün cavan və gözəl görsənməyini istəyirsənsə, nəmli və təravətli qalmağın istəyirsənsə, videonu kayd elə və ekrandakı ürəyi qızart ki, video yaddan çıxmasın. Sizə lazım olan Soskinin baxım serumudur. Çünki bu serumla gün ərzində 2 dəfə üzünüzü sildiyiniz zaman dərinizdə yığılmış kiri azaldır, təmizləyir, dərinin orijinal rəngini bərpa eləyir. Dəridə olan aşırı yağlanma var. Nə qədər yuyursan getmir. O yağlanmaya son qoyur. Sızanaqları qurudur. Dərinin qalınlığını və elastikliyin bərpa eləyərək dəridə sallanmaları azaldır və dəriyə ətraf mühitdən gələ biləcək bütün zərərlərdən dərini qoruyur. Ən əsası da dərinizi parlaq, gözəl və nəmli saxlayır. Soskin serumu yorum bölümündən bizə ulaşaraq əldə eləyə bilərsiniz. Bu videonu sevdiyiniz insanlarla paylaşın və məni mütləq takip edin ki, sağlamlığınızın qeydinə qalın. Əzizlərsiniz, bal oğlana hər zaman, hər mövzuda sağlam qalasınız.